Azərbaycan-Ermənistan sərhəddinin Kəlbəcər istiqamətində ermənilərin atəşkəs rejimini pozmasına ordumuzun verdiyi cavab nəticəsində hələlik bir erməninin yaralandığı açıqlanıb. Bu barədə Ermənistan Müdafiə Nazirliyi açıqlama yayıb. Düşmən atışmanın səhər saatlarında olduğunu bildirib. Qeyd edək ki, Azərbaycan Müdafiə Nazirliyi bu gecə 02:45-dən 03:40-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin Basarkeçər rayonunun Yuxarı Şorca kəndi istiqamətində yerləşən mövqelərdən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəyli kəndi istiqamətindəki mövqelərini avtomat və qumbar atanlardan atəşə tutub. Mövqelərimiz tərəfə 10-12 ədəd F1 əl qumbarası da atılıb. Qarşı tərəf cavab atəşi ilə susturulub. Xatırladaq ki, ötən gün baş verən atışmada 3 erməni əskəri məhv edilmiş, 5-i yaralanmışdı.